Yaqbar media haqqında danışılır. Bunun o fəsaddlarında mən istəyən bir nömrəni göstərəm. Tam axlı olaraq desən, adamlara heç yerdə durduğu yerdə pul verirlərsə, əvəzində nə sə alırlar? Əvəzində aldıqları nədir? Mən indi o protokolda olan yazını da oxuyacağam. Onu dəfələrlə oxumağa ehtiyac var ki, bir dəfəlik ün yaddaşımıza tək olsun ki, məsələ nədir? Eflərdən nə verirlər cəmiyyətə? Bax, aldıqlarının əvəzinə eplərdən verdikləri budur. Hələ düzməyə gələ bilməmişəm. Millət növbəyə dayanır bayram nurlu ilə selfi çəkdirməkdən ötürü. Bundan o tərəfi yoxdur, Esad bəy. Gəncliyimiz də, bax o yaşlı insanlar da, qızlar da, oğlanlar da hamısı növbəyə dururlar bayram nurlu ilə yanaşı durub şəkil çəkdirmək üçün. Bax budur medianın bu cəmiyyətə verdiyi. O aldıqları pulun müqabilində. Bu ölkədə Kazılar özünü yandırır bu kadar adam bir kısmı problem sen eee değilsin. E, de biz burada okuduk. E, o zaten bir eee Siyon müdürlerinin mi yok? Dallas bile bir punkt vardı orada. Ki biz ne yetiştiririk? Bu aslında aziz tamasatçılar çok iller evvelden yazılmış sanattır. Əvvəl bunu Sovetlərdə tamama tətbiq edirdilər yavaş-yavaş. İndi bax bu bizim bir respublika qərarı və 3-cü kateqoriya bələdiyyəci ki, bizinki ölçülərə bu bunu tətbiq edirlər. Bilmirəm əcəlinin astovası onu oxu. O cəmaət başa düşür ki, bax bu bu səhnə hardan yaranıb. Hökmlər bunu yaradıblar. Bu artıq onu oxu bir dəfə. Hmm, bu dəqiqə məmnuniyyətlə. Talles planı var. Bu plandan da kiçik bir istata baxmaq yetər ki Əslində nələrin baş verdiyini anlamaq 2 vur 2 qədər asan olsun və gedən proseslər daha aydın görünsün. Çox az adamlar nələrin baş verdiyini başa düşə biləcəklər. Ancaq bu cür adamları biz köməksiz vəziyyətə salacaq, cəmiyyətin gülüş hədəfinə çevirəcək və müəyyən üsullarla kütlələrin taptağı vəziyyətini gətirəcək. Eyni ilə Sərdar Əlibəyli kimi. Mənəvi kökləri qopadacaq Xalq mənəviyyat xalq mənəviyyatının əsaslarını məhv və təkildəcəyik. Bu yolla bir neçə nəsillərin öz köklərinə genetik bağlılığını yerindən oynatmağa nail olacağıq. Orada bizimki olacaq. İnsanlar uğrunda uşaq və gənc yaşlılarımızla mübarizə aparacağıq. Əsas dəstəyi bu cür gənclərə verməklə cəmiyyəti get-getə tərbiyəsizləşdirmək, əxlaqsızlaşdırmaq yolunda dönmədən hərəkət edəcəyi. Avara, alçaq və özünü bizmə, e, bilməzlərdən kosmopolitlər yetişdirəcəyi. Bax, bu da sizə tam var, birbaşa əlaqə. Eynən. Buyurun, budur məsələ. Bax, illərlə, illərlə Azərbaycan döcümətli dövləti bilmirəm kimi kimi, Azərbaycanın paralarını Gərüşmə çətində özləri məlimsiyib, hə? Ya da nə biləmiq, o absorlara daşıyıb, ya da Avropa parlamenterlərinə ikra qarışıq pul gedirib. Bax, belə ağızlarına pul basıb, hə? Milyonları sərf eləndə, onlar da milyonları Bayram Nurluları yetişdirməyə və Bayram Nurluların ə, havasına açılacak təbəqə yetişdirməyə milyardlar xərcləyib. İndi gəldiyimiz yerdə burasıdır. Burdan da aiddik, yerdə də yoxdur. Yəni burada elə Biz oturuq başımızda yekə danışırıq, ay belə xalq, belə millət, belə uca millət, böyük millət, dağ millət, bağ millət, nə bilim, dədə millət, ay ata millət, filan filan. Ya budur da, ha. getirdi çıxartdı buraya. Kim gətirdi? Bax, onlar o dediğim zeyniyyət var ha. Balşevizmin özü cümlə Sovet İttifaqının tamamı Siyon ıı, protokolundan doğan nadir, nəticədir. Cümlə Sovet dövləti. Ve ondan sonra gelen prosesler, yani Orda hər şeyi yazıblar və addımmadım. Ona görə deyirəm biz pulları aparıb vara-vara işləri xəstə. Xəstə bu la belə belə şeylər xəstə. Bizi məhv eləmək üçün. O pullar isə, bizim pullar isə bizi bunlardan müdafiə eləmək üçün xərclənməli idi. Onlar tərbiyəsiz, əxlaqsız, mənəviyyatsız yetişdirsə, biz daha çox əxlaqlı, tərbiyəli və mənəviyyatlı adamlar yetişdirməli idi. O pulları da Allah Taala bizə ona görə vermişdir. Allah Taala bu yerin üstünü altını bu kadar servet ona göre vermemiş ki. Kimisi kefine, kimisi isteğine, kimisi hikkesine, kimisi kabrizine bu milyardlar dünyanı dolaşacak. Azerbaycan halkına bu boyda getirmeyecek. Arada lüt kalan, az kalan, sahipsiz kalan o kütlelere de bak böyle oradan akan milyardların hesabına kapı kapı bunlara verip bak böyle terbiyesiz, ahlaksız, özünü bilmez ee ondan sonra meneviyatsız kütle yetiştirecekler. Bu da sana bu. Bayram nuruna şekil çektirmeye düzülenlerin sayına bakın. Toylarda görürsüz Ama mı görüp? E, toylarda e, ne bileyim o o yüzünle bu yüzünle yeçe kişiler bak böyle şalı, şalı böyle e, eteğine kimi sallanan arvatlar, e, kadınlar gidip onlarla şekil çektirmeye sıraya düzülürler. Kim görmüyor bunu? Niye? Açı Toylar lənda, toylar olanda. Toylar olanda. Da buradan hey. Toy başlamamış indi, dad başlayır. Ortada düz istirəm mufahirə xanaya başlayır. Yarsı vurur, çıxır, yarsı çağır, çıxır, ortadan çıxmırlar. A toy, toy vaxtı var idi. Bağırqurlardı, yemək içmək, aşıl oxuyardı, xananda oxuyardı. Sonra hər şey yemək içməkdan rahatlandıqdan sonra ortadan bir neçəsi toqradırdılardı. O səhnə kimi oyun meydançası olardı. Orda rəqs eləyərdilər. Biri rəqs eləyərdi, qalanlar da durub əl çalardı, baxardı. Adamlar da onda rəqs eləyərdilər, rəqs eləyərdilər. Hə, i̇ndi elə 200 qram, 300 qram vurana bax, 2 də, dəna, 2 dəna başca cana bax. Hə, 2 dəna iynə vurana bax. Sonra da ortada ür yetti. Bir də toyun axırına kimi itiyəsini tanımır. Bududu da belə yetişdirirlər. Amma bu qədər sadlıq evarı da peydalandı. Niyə quruldu o sadlıq evləri? Diye Azərbaycanın milyardları uşaq bağçalarını, kitabxanaları, nə bilin mədəniyyət ocaqlarını hamısını söyüb yerinə çardıq evlər tikildi. Görmürdülər bunu, körücdülər bunu. Az az orada yazım və az az diyenlər var idi. Hamısının da nə etdilər? İndi dünən o qızlar yana yana danışırdı, baxdım doğrudur, nə qədə belə sən e, Valla mən e, nə düşünmürəm. Ədamın belə nə bilin e, Adamı rəy yandır. Amma vasat düşürür bir şeyləri. Nə edəcənsən? Onu pulunu, parasını, imkanlarını qısanacaq, qısır, o qədər qısanacaq, peşəsini də buraxsın, məcbur olsun. Ya ruslər məni bağışlasınlar, mən əstəfurullah. Yəni belə sözü gəcəyə ya, bu yona keçsinlər, silahlarını götürüb gəsdinə qalanlarla buraya. Ya da bu nə çəkmətdirsə, cəmiyyətin taptağı olun, bax belə biraz orada, burada dünən ə e, la mande deyirdim mən e, utanırdım elə mən amma bundan sonra məzburam. Mən də qar kart, kartımı qoyacağam nəfərə. Hesab kartım. Ha bu qədər yeni adamları hər şeyə məcbur edirlər ki, e, cəmiyyətin taptağına tər edirlər, belə edirlər da. Və sən bir də baxırsan ki, uğrunda can verdiyin, uğrunda hər şeyini qurban verdiğin vətəndə, dövlətdə sənə salam verən də yoxdur, səni vecin olan da yoxdur. Amma bayram günü yanda sıra düzülür. Eh, ey kuyruk. Burdan dənizə qədər. Hey, necədir? Onda pintərlərin səbəbidir. Adamlar baxır-baxır orda. Baxır, o İsmet Beyin yaxşı bir sözü var. Deyir ki, yaşamaq ölməkdən çətin görünəndə adamlar intihar eləyirlər. Və bir zaman baxırsan ki, bu ölkədə yaşamaq ölməkdən çox çətindir. O zaman həyatdan vaz keçirsən. Allah zoğ eləsin. Mən eşitmə arzulamıram amma, yəni e, vəziyyət qudu. durum budur. Ve bu ülkenin hele de her şeyini böyle demeyiz, satmamış, her şeyi alınmamış, her şeyi itirmemiş, layıkatını, şerefini koruyabilmiş insanlar ona göre deyirem. Ay millet, birbirini kırmağı ne var? ya, birbirine ak birbirini sattı, birbirini aldı. Ay o satkındı. çok kolay şeydi. Milleti ve bu vatanı, bu devleti gerçekten hilas elemeye ihtiyacı var. Eləməsək, eləyə bilməsək, ahırımız bu Ya bayram durunu nə şəkil çəkməyə duracaqsın ya çəkdirməyə. Ya da bayram durunu yerində duracaq hələ. Daha pis, ha? Ya da intihardı, halı yolu yoxdu. Qoymazlar imkan verməzlər. Zavod yox, fabriki yox, iş yox, güc yox. Barbeləcək, adını pandemiyə qoyacaq, caht deyə təqacaq, ameqa qoyacaq, ya qam qoyacaq. Üstündə bir şey çıxardacaq, orada zərmələcək, burada tutacaq, burada pisikdirəcək, burada səriyəcək, burada çibirlə nəşətəcək, orada nağalacaq. bu kadar şeyler doğrudan mı sizce ele böyle öz özüne baş verir? Bu bir sistemdi. Büyük be, düşünülmüş ağırlı bir sistemdi. Bize karşı tertibi gelip de çok doğru kazanırlar. Biz ne inemeliyiz? Bayak dedim. O milyardlar da aktı gitti. O da bizlik de öldü. Kalıp bir özümüz, bir az çok karan ağırlığımız, ellerimiz ve kolumuz. Kolumuzu çırmalayıp, buraları bu, bu zihniyetten hilas elebilmek ele, ele, ele bilmek, Hələ gücümüz qalıbsa mən bilmirəm. Hətta qalmayıbsa belə sonuna qədər savaşmaq lazımdır. O güc qalmayıbsa belə. Çünki onsuz da tutaq ki, e, e, o adamlar ki var, bayramdurlu səviyyəsinə düşməyəcək heç vaxt. Onsuz da yolun tardır da. E, belə belə ölümcə öldürülür də. Yəni məsələ bu qədər. Bax, kritiktir. Mən bir də hesab elədim ki, biz doğurduq da nəyin başını ol olsun. hələ az çox düşünmeyi yadırğamamış və nə baş verdi adamlar hay adamlar hər şey tumbündür ağaya bir bir toparlarım nə şey lazımdır ayrı kimse kimsə gözdür ki İlham Əliyev eləcəy kimsə gözdür ki mutlu yo İlham Əli gözdürlə İlham gedəcək mehriban xanım gələcək o eləcəy kimsə gözdür ki nə bilim o mehriban xanım da gedəcək balaca edər böyük prezensiya olacaq o gələndə biz xoşbaxt olacağıq olmayacaq Onların özleri de özleri değil. Ona göre biz olmayacağız. Olan...